Azyaşlılara siqaret və spirtli içkinin satılması qanunla qadağan olunsa da, bəzi mağazalar buna məhəl qoymur. Keçirdiyimiz eksperimentə əsasən, xüsusən də kiçik mağazalar pul qazanmaq üçün yaşından asılı olmayaraq istənilən şəxsə siqaret satırlar. Elə bu, balaza kimi. Haradan aldın bu siqareti? O marketdən. Sənin neçə yaşın var? 8. Nə dedim, verdilər? Dedim, atam alın. Demədilər, niyə səni göndərib? Yox, elə demədilər. Elə birbaşa verdilər? Bəli. 8 yaşlı uşağa siqaret satan mağaza sahibi isə özünü müdafiə etməyə çalışır. Amma birinci dəfədir, siz özünüz yoxlamaq üçün göndərmişsiniz, onu da veriblər, yəqin olar. Bəs bilmirmiş ki, 18 yaşından aşağı olan uşaq siqaret ala bilməz dükandan. Buna görə dükan sahibi məsuliyyətə cəlb edilə bilər. O düzdür, o düzdür, onu bilirik. Həm spirtli işçilər, həm də siqaret olmaz. Həddi buluğa çatmamış adamlara biz satmırıq. Bəs niyə indi satdınız? İndi ona görə deyirəm, siz özünüz göndərmişsiniz, yəqin ona görə. Yəni, biz göndərməsəydik də, başqası da gəlsəydi, satacaqdınız da bu şəkildə. Yox. Bu görüntülərdən aydın olur ki, istənilən az yaşlı mağazalardan rahatlıqla siqaret və spirtli içki ala bilər. Hüquqşünas Xaliq Bəşər bildirir ki, həm Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalar, həm də yerli qanunvericiliyə əsasən bu hal qadağandır. 18 yaşına çatmayan şəxsə siqaret və spirtli içki satan mağaza sahibi 100 manat cərimələnə, hətta həbs də edilə bilər. Deməli, cərimə edən həmin rayonunda yerləşən market ərazi aidiyyatı üzrə polis orqanları var və həmin polis orqanlarının sahə müvəkkilləri var. Sahə müvəkkilinə dərhal məlumat verildikdə yerində deməli market sahibi və yaxud da onun baş meneceri, əgər buna məsul şəxs kimdirsə, uşaqları bu alkoqollu içkilərə və siqaret məhsullarına cəlb edən və yaxud da onlara satan, qanunvericiliyin tələblərini pozduğunda yerindəcə 100 manat cərimə nəzərdə tutulur. Əgər bu hal təkrar olunarsa, hal-hazırda yenə qüvvədə olan qanunvericiliyə görə 15 gün müddətinə inzibati xətalar məcəlləsinin tələblərinə həbs seçilir. Market sahibi barəsində, bəli. Hüquqşünas bildirir ki, sözügedən cərimələrin artırılması gündəmdədir. Milli Məclisə təqdim edilən layihəyə əsasən, pul cərməsinin 100 manatdan 1000 manata, həbs müddətinin isə 15 gündən 1 aya qədər uzadılması təklif edilir.